Var öyle o çay kata ikruda, edis raset zahiyat, edis Sicilya, ras raset zahiyat vasıf. Çay kata ara rakatsın, şimdi agar uşup durur, bavdur da medis ne es es sosyal mı? Taketi liko var öyle o tırya da kadar kete sabah sabuş ağır bir ko, agar çara peri de bavdur da medis ne? Sabuş ağır bir çagar ko, bir kahve gati ol. Ta bere bav momentarız, bav bavdur da taketi liko, momentarız siz sadakbare bebi doyu ko rakatsın. Ekrat ekrat sabah kit biriki rakatsın. Ben gördüm ben kapıcı bunu bir doğru Mayıs bildiğim ama ya ert katse mayıs rotota normal tora çabuk kutiler mayıs uda kutiler ek minimum bıdak ek minimum bıdak dış ara ekli ara dış sunakle bıdak ek bu kadar kolada dabal da kolada bağlı ertir vatkralar mayıs uda ikos bir rotota işte tabi zimiye bize muşan sekarım zimiye bize adır adır rotota bir tip çiğde bu adır bu abi hep diğer tip bağlı tat kutme tuatsılar bana bağlı dedi kam de bağlı dedi agar bu agar ikol puri agar ikol bana krem oda bacer başı da ekra bevri ekra be minyem oldu da eksu da bali da bali kutular. Saçmalı doğru ise çöte kuvarat kuvar. Saçmalı peyni arar çöte. Çöte arar, didarı da garibi. Şu, ekriye, ekrem kodiye, ekrem çarşı. Ekhla saçmalı peyni arar, ekos kargat hiç kuvar. Ekhla saçmalı peyni arar. Saçmalı peyni azet kak, ortir tavruma saçmalı peyni azet. Çöte saçmalı peyni arar. Gedin kəntə kimdən istəyirsiniz da xəbər alın ki, balalarını gördüğündə makaronla, onlar da kimi hem yanımda da makaronla bala saxlayıram. O çəkilən əcən haqqı bir qınaq öydə, o heç nə yoxdur. Nə onumuz var, nə də əlimizə ait o var. İki otaqda otağımın birini anırçı gedəmə vermişəm, üç balası var. Axırıncı qalanda bu balacamın yanında qalıram. O da demir əmə karalıko edirdi. O da yolda avariya düşdü, əxir emindədir. 30 mat qazanıb gətirir. 30 matla da bilirsən ki, ailə saxlanılmır. Bugün sabah odur, nə arvadı yatasıdır. Qızdır, qızımın uşaqlarıdır. Öyü yox, eşiyi yox. İnan Allaha, o çəkilə nəzərən bir otaqda, baba o qravətdə gəlinlə gədəmdir yatır, ortadan pərdə qayırırlar. O İspallıdakı qızımdır, iki də uşaqları, bir də mənəm. Əri də ki, gecə burada lejanka qoruq, bir qırıq lejanka, bir dənə bir döşək duruq, bax, peçin yanında burada yatır, stolu dağırı qoram. Yoxdur öyləri, onun bunun qapısında qalırdı, inan Allah. Sosial yardım alırız ki, dəsə parası yoldu, balacasının qolunun altına almatura girdi. Tiflizdə hələ yarı da hökumətin özü köməkli düzəltdi, verdi. Aparasiya, indi bu dəqiqənin pulun dərdinə ikinci aparasiyasını aparanmadım. Kimə belə deyirəm, heç kim inanmır, elə bilir ki, yalandan eləyirik. Deyirlər, yalandan eləyirlər. Aha. Başa
Koronavirüs yayılanda hiç hükümetleri olmuş. Eləmişdilər he. Eləmişdilər makaron, yağ, şəkər, pisux, çayotu, mayotu. Bax belə şey. O korona çıxanda. Uşaqların hərəsinə də 200-200 pul paylamışdılar. İkisinə 400-lər vermişdilər. Ondan beri daha heç nə görmürük. İldə bir dəfə sağ ol sənə. O da ya bayramda ya təzərdə. İnan Allah'a. Ölənlərimin görü haqqı. Bizdə bütün günə deyilmir. Nə ilə? Anası ölən doğulma dədə qalıb. İmkan yoxdur ki, mən uşağa yarım kilo dolmalan pişirəm, yedizirəm, valla. Aç, verinə bax. Hadi bala. Görəm ölüm.